Bəli, əslində istəməzdim bu hallar yaşansın. Çünki mən artıq bir 3 il falan belə səhnədəyəm. Yəni qalmaqalla çox istəyiblər məni gətirsinlər, amma alınmayıbdır. Çünki heç zaman qalmaqala gedən müğənnilərdən olmaq istəməmişəm. Özüm öz yolumda, öz işimlə, öz sənətimlə, öz dünyamdayam. Yəni kimsə o dünyamı yıxmasın deyə çalışırdım, amma təəssüflər olsun ki, bir zaman yəni gəlib sənə dəstək olmağa çalışan insan bu gün sənin qarşını kəsmək deməyim, yəni sənin üçün istəmədiyin sözləri işlədir Kəskin bir deyə səbəb var. kəskin bir səbəb Aramızda indi bir münaqişə. ona elə aydınlıq gətirmək istəyirəm ki, mən yenə deyirəm, istəməzdim belə olsun. Gözləmədiyim bir anda gözləmədiyim sözlər, ifadələr işlətdi. İlk öncə hansına toxunmaq istəyirəm? Mənə ən çox təsir eləyən Siz niyə ayrıldınız? İlk öncə məni maraqlandıran sizin Yeni duet uğurlu oxudu, duetləriniz sən var idi. qısqandın, yoxsa sən daha irəli Yox, getməyə başladın, onsuz belə onu mu qısqandı? Bu ikisinin iki təzaddan biri ola yox, bilər. Əslində bunu açıqlama gətirim ki, Buyurun. mənlə iş görə-görə mənə ən çox təsir eləyən o oldu. Yəni bunu hər bir insan, mənim qarşımda olan insana sual versəm, o da mənə yəqin ki, haqq verər. İndiyə kimi məni qınayan insanlar, sosial şəbəkədə mənim üzərimə gələn insanlar məni dinləməyiblər. Ona görə ki, mən açıqlama verməmişəm bu Buyurun. barədə. Mənlə iş birliyi qura-qura, Məstani adında mahnımız çağırdı, məni dəvət elədi. Getdim studiyaya, Məstani adında mahnımızı ifa elədik hər ikimiz. Və mən artıq bu mahnılara ümidlər qururam. Bunun kliplərini hazırlaşırıq. Birdən-birə çağırdı ki, gəl, bəs Vəfa xanımı getdim orada gördüm, nə baş verir dedim. Dedi ki, mahnı istəyib de mahnı verəcəm ona. Mənim hələ xəbərim yox idi duetdən. Sonra dedim, hə, lap yaxşı, Allah xeyirli uğurlu eləsin. Ortada pul söhbətləri falan da var idi. Akşin bəyin birdən-birə mənə, heç özündən də eşitmədim. Yəni yayıldı, eşitdim ki, bəs Vəfa xanımla artıq duet Bu hazırlayıblar. dueti Məstan duetini Yo, yox, yoxsa yox. yox. Şəkillərdə Gülən qadını Bəli. səhvləmirəmsə. Onu hazırlayırlar. Yəni bir insan olaraq sən necə olarsan bunu sənə desələr. Gəldin Akşin'a dünkü bax niyə belə olub sonra? Akşin mənə bildirdi ki, Vəfa xanımla oxuyum. Sonra baxarıq da səninlə oxuyaram. Bu mənə çox təsir elədi. Yəni mən burada nəyəm ki? Evet, aslında ben bir şey diyeyim. Sen Sen tərəf neyse sən demirsen. olursan. Yok, burada büyük global bir şey yoktu. Bugün istiyor bak ikizlerle de mahnı okuyor. Baba düet de öyle bir yerde. Yani yok bu ayrılmak Yok. sebebi değil. Sizde başka bir şeyler var. Sen bana diyeyim. telefonda dün burada demirsen. Bak Vefa Şerifova dedin ki ona pul verip ki oyla düet okusun. Bəli. Ve seninle okumamağını o isteyip onunla. Vəfa? Bəli. Onu Akşin bəy bilər, bir də Vəfa xanım bilər. Sən bilmirsən. Vəfa Yox. özəl qonorar ərizə ödəyibdi Akşinə ki, məndən duet aldı. Sadəcə bəli, bizə çatan bəli, bizə çatan məlumatlar, yəni orada da gəlmişdi mahnı almaq üçün. Hətta qonorarı da buradan deyə bilərəm, 3000 pul təklif eləyibdi. İndi mahnı alıbdı, mahnı satıbdı, duet oxuyublar, bunlar artıq öz işləridir. Sən Akşinə belə bir şey demişsən, yəni bəs sən şey ikisən. Akşin oturub sənə bir söhbət eləsə, deyəsək ki, hazırda pul, toy yoxdur, falan yoxdur, mən biraz maddiyyətə ehtiyacım var idi. Yox, mahnı sata bilər, istədiyi bir adam, vasif də mahnı yazılır. Bilər, 3000-i verib sırf ona görə ki, yox, Akşin olan duet oxusun. Bu dəqiq yox, məlumat deyil, bu buna çatan məlumat. 3000 ortada söhbət olubdur. Öncə Vəfa xanım söyləyibdi ki, mən mahnı almaq istəyirəm, daha sonra duet söhbətləri olubdur. Və mənlə iş görə-görə, mənə ən çox təsir edən odur, mənlə iş görə-görə və birdən görürəm ki, bom, tam səmimi deyəcəm, sırf psixoloji tərəfdən səni biraz qınayıram. Biraz boş buraxmaq lazım idi. Axı, Yox, boş əslində, buraxdı, bana axışın çıxdı belə damışdı. Mən heç nə demədik ki. Mən heç nə deməmişəm, öz həyatımdayam, mən öz işlərimlə, öz problemlərimlə. Yox, bir şey var da, 100% nəfəs ümumiyyətlə arxa çəkir. Efirə heç nə demir, amma axışın zənglərini blokluyor. Həyəcanlısan da, ona görə bu telefonda mənə belə şeylər deyirdi. Burada heç nə demir, burada dolayısı ilə gəzir, nəfəs. Onu da qeyd edeyim ki, Mən niyə belə aqressiv oldum, niyə Aha. onun sözlərinə belə yanaşdım? Çünki ilk öncə mənlə artıq iş birliyinə başlayanda mənə şərt qoymuşdu ki, heç kimlə oxumayacaqsan, hər hansı bir müğənni sənə təklif eləsə, o təklifi rədd eləyəcəksən, hətta telefon nömrələri belə dəyişəcəksən, heç kim sənə çata bilməsin, zəng eləyə bilməsin.
Yəni şifahi də olsa, yəni kimsə səndən əməl eləyirdin. Bəli, çalışırdım əməl eləyim. Çünki hörmətim var idi. Özü də illərdir oxuyur. Mən yəni onun mahnıları ilə böyümüşəm. Mən bunu yalanlamaq da istəmirəm. Aynur Dadaşova ilə, sonra Elşən Xəzər ilə o qədər qulaq asmışam ki, bugün məni... Hətta bu günləri gənc müğənni saydığımız nəfəsə heç kim zəng vura bilməyəcəkdi. Mən bu günləri Respublika Xalq Artisti Aygül xanımın şəxsən yığıram. Mən istəmirəm deyir kimsə sənə... Sənin prodüsörlük hülyanda heç də düz deyil. Onda bu xanımın... Mən inanmıram. Yəni, bugün mən bu xanımı dəvət eləmişəmsə, özüm istəmişəm, bir həftə sonra yeni dəvət edəyəm. Bax, hər şeyə... Sən mənə zəngirib deyə bilməzsən ki, o çağırma efirə ya da başqa kanallara, bəli. Ürəm, mən hər şeyə çalışırdım, rəayət edəyim ki, duet ortağımda hörmət edirəm. Amma onun gəlib mənə belə hörmətsizlik eləməyi, mənə belə yanaşmağı mənim həqiqətən xətirmədə idi.